Herkese hamdolsun kanalıma videoma hoş geldiniz. Bu yeni bir videoda qarşınızdayım. Videoya keçməzdən əvvəl dostlar 5 abunə qalıb 400 abunəyə çatmağa sizdən xahişim budur ki, abunə olasınız maksimum. Kanala abunə olduqdan sonra videomu bəyəndiysə like edə bilərsiniz və Telegram kanalımızın linkini şərhlərdə paylaşacağım. Burada alış-satış siqnalları, deməli şəxsi analizlərim, həmçinin xəbərlər paylaşıram kriptovalyuta və səhmlər haqqında. Həmçinin dostlar web qrupumuz da var. İndi web qrup deyəndə fikirləşməyin o saat bunlar da başladı cəmaatdan pul almanın nə belə söhbətlər. Yəni burada əsasən daha həcmli, yəni minimum $500 yuxarı olan yatırımcılara, investorlara da sistemli şəkildə kömək etməyə çalışıram. Sistemli şəkildə onlara səhmlərdən pul qazandırmağa çalışıram. Yəni VIP qrupun məqsədi budur. Kiçik yatırımcılar üçün əsas kanalımızda da fəaliyyət göstərirəm və onlara da dəstək olmağa çalışıram. Həm müzakirə bölümündə, həm də ümumi kanalda. Gəlin video keçək. Bugünkü videoda sizlərə səhmlərə uzun müddətdimi, ya qısa müddətdimi yatırım etmək lazım olduğuna, yəni bir səhmi uzun müddətdəmi və yaxud qısa müddətdəmi saxlamalı olduğumuzu, lazım olduğunu və yaxud lazım olmadığını göstərəcəm dostlar. Delirəm cümləm aydın oldu, biraz qarışıq oldu, daha doğrusu mürəkkəb oldu. Bunu bir neçə səhəm üzərindən misal göstərəcəm dostlar. İlk öncə əslində səhmləri uzun müddətli saxlamazdan əvvəl siz buna fikir verməlisiniz ki, deməli mən davamlı olaraq yatırım edəcəmmi bir şirkətə? Çünki siz əgər uzun müddətli saxlayırsınızsa, yəni heç olmasa ildə 3 dəfə, 5 dəfə əlavə investisiya etməlisiniz ki, səhm portföyünüzü artıra biləsiniz. Yəni siz əgər səhmi satmayacaqsınızsa 15 il, 20 il, 10 il fərqi yoxdur. Yəni uzun müddətdə minimum 10 ildən söhbət gedir. Heç olmasa artım eləmək lazımdır. Portföyü artırmaq lazımdır. Düzdür, səhm dəyərlənir, qiyməti artır, lakin portföyü də biraz necə deyirlər, yanacaq doldurmaq lazımdır ki, daha da artıma keçsin və sizlərə 5 il sonra deməli tutaq ki, portföyünüz 5000-dirsə, 10.000 olmasın, artıra-artıra biraz gedin, 50.000, 60.000 olsun dostlar. Yəni aradakı fərq yaransın və daha çox, daha yüksək qazanasınız. Yəni səhmləri yatırım etməyinizin bir mənası olsun. Bu birinci cəhət, yəni davamlı olaraq heç olmasa ildə minimum 3 dəfə, 5 dəfə yatırım etmək. Hər ayda ola bilər təbii olaraq. Yəni mən bir ara, bir il ərzində hər ay yatırım edirdim. Hətta demək olar bir il ərzində deməli qazancımın böyük hissəsini yatırım edirdim. Yəni hardasa 70%. Düzdür, bu məsləhət deyil, yatırım tövsiyəsi deyil. Lakin özüm belə edirdim, yəni təcrübələrimə əsaslanaraq. İkinci olaraq dostlar, uzun müddətli səhmdirmi? Bu sual da maraqlıdır. Məsələn, Nvidia Corporation davamlı çip istehsalı şirkətidir. Deməli, davamlı gəlir artımları edir gördüyünüz kimi və gəlirlərini ilbəil daha da artırmağa doğru gedir. Bəli, buna uzun müddətli eləyərik. Lakin siz penny stock-a bir uzun müddətli yatırım edəsiniz. Məsələn, Dragonfly Energy. Bu hələ ki penny stockdur. Bu hələ ki gələcəyi tam məlum olmayandır. Yəni bu kimi şirkətlərə uzun müddətli yanaşasınız, o biraz təhlükəli olar. Nə mənada təhlükəli olar? Demirəm, məsələn, bu səhvdir, bu yatırım. Gördüyünüz kimi gəlirlərə artım var. Lakin Nvidia-ya baxanda buna yatırım etmək riskli təbii olar. Məsələn, Marvel-a baxanda buna yatırım etmək və yaxud başqa da var. Məsələn, Femas-ya yatırım etmək. Məsələn, deməli, hansı şirkəti misal götürək. Məsələn, Robinhood-a baxanda Femas-ya yatırım etmək və yaxud Tesla-ya baxanda, Google-a baxanda, Meta-ya baxanda Femas-ya yatırım etmək təbii ki, risklidir. Yəni sözüm bundadır dostlar, uzun müddətli edəcəksinizsə, uzun müddətli normal gəlir axını olan şirkətlərə edin. Normal gəlir axını müsbətdə olsun balansları, müsbət gəlir, xalis qazanc qazansınlar. Mənfidə olmasın xalis gəlirləri. Yəni buna diqqət eləyəsiniz. Qısa müddətli nədir? Qısa müddətli aydındır dostlar, qısa müddətli şirkətləri necə seçə bilərik? Bunlar dostlar əsasən ilk olaraq penny stocklarda olur. Mən Maysina açdım. İndi Maysina qısa müddətli yatırım etmişəm demək deyil. Bunu penny stock olaraq açdım. Və yaxud Femasini də aça bilərəm. Fərqi yoxdur. Gəlin Femasini açaq. Yəni ki, qısa müddətdə o deməkdir ki, dostlar, siz bunun fundamental analizini edərkən görürsünüz ki, deməli, burada bir katalizator var gələcək ayda və yaxud 2 ay sonra. Yəni, katalizator nə deməkdir? O deməkdir ki, yəni siz bunun fundamental analizini edirsiniz və görürsünüz ki, bir ay sonra, məsələn, Femas şirkəti öz hansı cihazının patentini ABŞ-da təsdiqlədir. Bu artıq katalizatordur dostlar. Yəni bu xəbər çıxdığı an və yaxud çıxdığı bir həftə ərzində, çıxacağı bir həftə ərzində daha doğrusu bu şirkət səhmi ortalama 100% qazandıra bilər.
Demirəm FEMASı 100% qazandıracaq. Bu FEMASı sadəcə bir misaldır. Əgər FEMASda belə bir hadisə olsa, yəni digər şirkətlərdə də oxşarlıqlar olacaq və bu bir həftə ərzində o xəbərə qalanda 50-100% hətta ondan da çox qazanc qazanmaq mümkündür. Yəni katalizator dediyim budur, müsbət xəbər. Təbii mənfi xəbər də pis katalizatordur. Yəni bu qiyməti aşağı çəkən katalizatordur. Qısa müddətli səhmlərə belə yatırım etmək mümkündür dostlar. Müsbət katalizatorlarda düzgün yerdən alış eləyəcəksiniz. Mənfi katalizatorları isə ümumiyyətlə həmən şirkətlərə yaxın durmayacaqsınız. Bu qədər dostlar. Qısa müddətli alışı belə eləyirik və qısa müddətdə 50%-imizi, 100%-imizi alıb ya portföyümüzü artırırıq, ya da çıxarıb cibimizə qoyuruq. Bu qədər dostlar. Qısa müddətdə gəlirimizi qazanırıq. Səhm bazarından təbii olaraq bu qədər asan gəlir qazanmaq mümkündür. Sadəcə siz aylar ərzində keçdikcə, izlədikcə, maraqlandıqca, investisiyalar etdikcə siz təcrübələriniz yığılır. Məsələn, mənim hal-hazırda 2 illik təcrübəm var. Təkcə kriptovalyuta, daha doğrusu səhm bazarı sayəsində. Kriptovalyuta bazarında isə 9 ilə yaxın təcrübəm var. Yəni siz öyrəndikcə təcrübələnirsiniz, itirdikcə nələrsə öyrənirsiniz və qazandıqca da nələrsə öyrənirsiniz dostlar. Yəni qısa və uzun müddətli səhm anlayışı budur dostlar. Qısa müddətli də katalizatorlara baxırıq, uzun müddətli də stabil, hətta stabil də deməyim, artan üzrə gəlirə baxırıq. Çünki stabil gəlirlər də səhmin dəyərini aşağı sala bilir. Artan və texnologiya səhmlərinə baxırıq. Yəni yeni trendlərə, texnologiya, nadir torpaq elementləri, deməli müəyyən texnoloji silah istehsal şirkətləri, lidar texnologiyası, süni intellekt və s. bio mühəndislik, gen mühəndisliyi, yəni bu kimi sahələr dostlar. Bu kimi sahələrdə uzun müddətli səhm və yaxud qısa müddətli olarsa katalizator, uzun müddətli olarsa isə sabit gəlir artımı, xalis gəlir artımına baxırıq. Və salam. İkinci dərsimiz, daha doğrusu videomuz bu qədər. Həm də dərs demək olar, dərs kimi oldu videomuz. Ümid edirəm nələrsə öyrəndiniz, nələrsə başa düşdünüz. Videomu bəyəndinizsə like edə bilərsiniz. Sağ olun, salamat qalın. Gələcək videolarda görüşənədək.